Ramazan ayında fikir verir adam, ne güzel bir menevi haldı. Garibe bir sevinç hissi var. Güzlerine bakın din. Bəli, bu bir ay az qalmaq mübarizə ilə, sonra isə başqa aylarda da davam eləyəsən yolu, görürsən arta-arta gedir. Arta-arta da gedir. Heç bir doğrudan ləzzət o iftara gedirsən yolda. Ona görə yox ki, valla ki, cebini qarnını dolduracaqsın. Yox, qəribə bir sevinç gəlir də o vaxtı. Çox qəribə bir, heç bir yerdə onu tapanməzsən, dünyanı gəzəsən, o iftara gedən zaman adam küçələrə baxır, ləzzət alır da o, xüsusən o qrup vaxtları. Başqa günlərdə görərsən qəm gələr o vaxt, amma burada yox, burada sevinç gəlir adama, ləzzət gəlir. Hər gün sonra yada salırsan ki, getdi filan yerdə oturduq, iftar yedi, yeməyi də başqa cür olur, yeməyin də xatirəsi başqa olur. Mən olan şeyləri oruçdanların keçirdiyisindən danışıram. Hər gün o keyfdə olurlar, hər gün bu keyfi din verir də adama, nə verir? Yoxsa elə yemək həmin yeməkdir, küçə həmin küçədir, prospekt həmin prospektdir, amma baxış başqadır. Küçə, ağac, meyvə, hər şey, nə görürsən sənə ləzzət, deyim, mənim içimdə nə qədər ləzzət var, onun maksimumunu sənə verim. Xəstə eləmir. Amma yox, dindarlığın zəifdir, ləzzət almırsan, hər şey başlayır səndən əsirgəməyə. Sürüyür dalıca. Dünya bu boyda sənə ləzzət verəcək, sürüyür səni dalıca, aparır. Axırda da qan eləyə bilmir səni. Sevinç güclü olanda, dindən gələndə, sevinç dindən gələndə, şadlıq dindən gələndə, hadisələr bu və ya digər şəkildə sənin əhvalına təsir göstərmir. Bilirsiniz? Həyatın hadisələri hansı istiqamətdə cərəyan eləyir, sənin halı zərrəcə dəyişmir. Çünki sənin sevincinin mənbəyi hadisələr deyil, imandır. Yadızda da Əleyhissəlamın sözü dedi ki, nəzələt ənfusuhum minhum, fil bəla kəlləti nəzələt fil rəxa. Deyir ki, bəla vaxtı, asayiş vaxtı eyni haldadır. Bəla da gələndə eyni haldadır. Asayiş vaxtı da, yəni neymət də gələndə. Bu, bizə fantastik bir şey gəldi. Necə yəni axı bəlanı? Bilirsiniz, niyə? Çünki hadisələrə bağlanmayıb. Yuxarı bir mənbə tapıb, ora bağlanıb. Hadisələr bunun əhvalını dəyişə bilmir. Bu, daim sevinc halındadır. Kimsə məni eşitsə, qınasa, bəziləri baxmıraq mən nə danışıram, elə istəyir qınasın. Deyək, necə bir filan şey ola bilər, din sevinc. Həzrət Əl-Əl-Əsəlamın sözüdür ki, daimən nişatı, müminin tərifində deyil. Sevinci daimidir, daimi. Yəni, hər an sevinc halındadır, şadlıq halındadır. Olmazları da şadlıq üçündür. Dinin. Yoxsa bədəni qaldır, vur yerə. Ayağı qaldır, vur yerə. Mən sevinirəm. Bu sevinc deyil. Bu sevinc deyil. Bu insana dərin sevinc ola bilməz. Sual verirəm, ilahi, olmaz ki, başqa şeylə şad olaq, sənlə yox. Olmaz ki, biz dinlə yox, dünya ilə şad olaq. Ramazan ayıdır, ha. Ramazan ayında Allahın adından danışmaq yalanla orucu batıl eləyir. Ramazan ayında belədir də vəziyyət. Bir adam isə Allah belə deyib, amma deməyib, orucu batıl. Mən bunun fərqindəyəm. Amma birdən Allahın məntiqini cümlə şəklində ifadə edirəm də, yəni. Allah deyərdi. Biz desəydik ki, ilah, olmaz ki, dünyadan ləzzət alaq, dindən yox. Allah belə deyərdi, valla razı olardım, amma az olacaq sən üçün. Ya yalancı olacaq, ya az olacaq. Heyfdir də, niyə görə az ləzzət alasan? Az ləzzət də belə şeydir ki, sən xarab eləyir. Çünki içində böyük hissə dolmur, onun yerinə etiraz yaranır ruhunda. Bildir? Ona görə. Yoxsa ki, mən Allah xəsisdir. Düşün, yox, dünyaya dəymə. Mən sənə, niyə? Allah xəsisdir, nə azıb illa. Niyə görə bunu eləsin?
Deyir ki, bilsem ki, bu dünya sənin ləzzətin qarşılığını 100% verəcək, deyirəm, elə heç nə eləmək, o türlü dünyandan zövq al, ləzzət al. O ki, deyirəm, bundan çəkin, ona görə deyirəm ki, valla cavabım istədiyi verəməyəcək sənə. Yoracaq sən, istədiyi verəməyəcək, deyirəm, ne yox, mən 10% ləzzətə razıyam, razı olmursan da ruh çox böyüdür. 10% ləzzət, 5% ləzzət olanda o 95% boşluq, hə, gəlir sonra, belə deyək də, qəm yaradır, qüssə yaradır, etiraz yaradır, narahatlıq yaradır. Allah istəyir ki, sən çox şad olasan, dərdi budur. Allaha dərd təsəvvür eləsən, Allahın dərdi bəndənin şadlığıdır, sevincidir, zövqüdür. Mən deyərəm, rejissorlar, dindar sənət adamları, dindən bir film çəkəndə bizdə necədir? 2-3 dənə stereotip var da dini klipdə. Məsələn, bir başında araqçın qoyan bir axsaqqal kişi olacaq təsbihlə, nəsə belə-belə hərəkətlər eləcək, olacaq o dini klip. Ya məsələn, uşaqlar nəsə, belə deyək, dini qiyafədə filan. Mənim fikrimcə bugünkü gündə sənət, dini sənət adında nəsə varsa, bir film çəkirsə, hə? O dindarın ibadətini, namazını, orucunu qabartmasını, onu göstərsin epizodik ki, bu ibadət eləyən adamdır. Və bundan qaynaqlanan sevincini qabartsın. Ki, bu nə qədər şaddır, enerji ilə dolub daşır. Bunu göstərsin. Yoxsa ki, onu hamı görür ki, cəmaat namaz qılır, dua eləyir. Bu dini film olmadı. Bunu real həyatda görür. Nə olsun, hə, məsələn? Amma dini həyatın bildir ki, bir dənə belə deyim, 5 saniyəli namaz görüntüsünü ver, qalanın onun həyatını ver ki, bu namaz bunun həyatını necə əyləncəyə, keyfə, mənəvi zövqə çevirib, maddi ləzzətə çevirib. Bütün problemləri ilə yanaşı, demirəm ki, yəni ləzzətə çevirib, yəni bu adamın problemi yoxdur. Yox, dedim axı, problemdən, problemsizlikdən qaynaqlanmır bunun sevinciyə qəmi. Bunu göstərsin bir sənət. Yoxdur o sənət bizdə. Buna deyərəm dini film. Var real həyatda belə şad adamlar. Var. Bizdə də var. Var deyəndə elə bilmir. Var, belə adamlar var ki, adam hiss eləyir. Mən də hiss eləyirəm də. Görürəm ki, adam oyun oturanda ürək sevinir, şad olur, aram olur. Var həyatda belə adamlar. Amma biraz da artsın gərək. Həm şadlığının səviyyəsi artsın, həm bu adamların sayı gərək artsın. Bu adamların sayı çoxalsın.